Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallahu vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu. Sahih et-Tergib ve Terhib kitabından Taharet kitabı ve 5. fəsil Et-Terhibu min duhulir ricalil hammame bi gayri uzrin. Bi uzurin. Yəni kişilərin izarsız, yəni göbəkdən aşağı, göbək və diz arası izarla, hər hansı bir parçayla və yaxud paltarla bağlı olmadan ümumi hamamlara daxil olmasından çəkindirmək, qorxutmaq və min duxulin nisai bi uzurin və qeyriha illə nüfəsə əv marida və qadınların da istər izarlı, istər izarsız olsun, ümumiyyətlə ümumi hamamlara daxil olmasından çəkindirmək, qorxutmaq. Və burada müəllif başlıqda deyir ki, yalnız nifas və yaxud da xəstə qadınlar istisnadır. Lakin bu barədə gələn, varid olan hədislərin zəif olduğuna görə bu hökm ümumidir. Və biz də bu kitabı yəni başlayarkən ancaq səhih hədislərin oxunması məqsədimiz var və zəif hədislər isə müəllif bu kitabda qeyd eləməyib, yəni kitabı təhqiq edən Muhammed Nasiruddin Əlbani rahimehullah, yəni zəif hədisləri ayrıca yığıb və bizim oxuduğumuz hədislər ancaq səhihlərdir. Və qadınların da yəni ümumi hamamlara girməsi qadağan hədisləri daha səhihdir. Və nifas və yaxud da xəstə qadınların girməsinin icazəli olması isə hədislər zəif olduğu üçün biz onları oxumuruq. Və sonra müəllif bu barədə gələn qadağan edici hədisləri zikr edir. Cabir ibn Abdullah deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mən kənə yu'minu billahi vəl yevmil axiri fələ yədxulil hammamə illə bimi'zərin. Hər kim Allaha və qiyamət gününə iman edirsə, hamama izarsız daxil olmasın. Yəni ümumi hamam. O hamam ki, ümumi kişilər, çimirlər izarsız daxil olmasın. Və men kana yu'minu billahi vel yevmil axiri fela yudxil halilətəhul hammam. Və hər kim Allaha və qiyamət gününə inanırsa, həyat yoldaşını, zövcəsini hamama daxil etməsin, yəni ümumi hamama. Burada bəzən səhv başa düşülə bilər. Hamam deyəndə ümumi insanların gedib çimdikləri hamam qəsd olunur. Ayşə radiyallahu anhə deyir ki, eşitdim Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. El-hammamu haramun alə nisai ümməti. Haram, hamam, yəni ümumi insanların gedib çimdikləri hamam, ümmətimin qadınlarına haramdır. Əbu Əyyub Əl-Ənsari deyir ki, Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mən kənə yu'minu billahi vəl yevmil axiri fəlyukrim carahu. Kim Allaha və qiyamət gününə inanırsa, iman edirsə, qonşusuna ikram etsin, hörmət etsin. Və men kana yu'minu billahi vel yevmil axiri fela yedxulil hammam illa bimi'zerin. Kim Allaha və qiyamət gününə inanırsa, iman edirsə, izarsız hamama daxil olmasın. Yəni ümumi hamama, insanların çimdikləri ümumi hamama izarsız, yəni göbək və diz arası bağlı olmadan daxil olmasın. Və men kana yu'minu billahi vel yevmil axiri felyekul hayran ev liyasmut. Və kim Allaha və qiyamət gününə inanırsa, ya xeyir söyləsin, ya da sussun. Və men kana yu'minu billahi vel yevmil axiri min nisaikum fela yedxulil hammam. Və qadınlarınızdan, sizin qadınlarınızdan kim Allaha və qiyamət gününə inanırsa, hamama daxil olmasın. Yəni, ümumi qadınların gedib çimdiyi hamamlara daxil olmasın. Qalə fənəmeytu bidəlikə ilə Umar ibn Abdüləziz radiyallahu anhu fi xilafətihi. Və sonra Əbu Əyyub deyir ki, mən Ömər ibn Abdüləzizin xəlifəliyi dövründə, yəni bu hədisi çatdırdım və dedim ki, fəkeyfə ilə Əbu Bəkr ibn Muhammed ibn Amr ibn Hazm ənsəl Muhammed ibn Thabitin an hadisi. Və dedim ki, soruş Muhammed ibn Sabitdən onun hədisi haqqında və o da soruşdu. Sonra Ömər İbn Abdüləzizə yazdı o hədisi və Ömər İbn Abdüləziz, yəni xəlifə, hansı ki rəşli xəlifələrdən hesab olunur, sanki 5 xəlifədən birisidir, adilliyi, təqvası, ədalətli olmağına görə. Və Ömər İbn Abdüləziz də qadınlara ümumi hamamlara getməyi qadağan etdi. Yəni bu hədisi eşidəndən sonra, Allah Resulü sallallahu aleyhi ve sellemin qadağanını eşitdikdən sonra qadınlara ümumi hamamlara getməyi qadağan etdi. Və Qasil Əcnəd Konstantiniyədə, yəni indiki İstanbulda danışır və deyir ki, Ömər ibn Xattab radiyallahu anhu belə demişdir: Ey insanlar, həqiqətən mən Allah elçisi sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. Mən kənə yu'minu billahi vəl yevmil axir. Kim Allaha və qiyamət gününə inanırsa, fələ yəq'udannə alə məidətin yudaru aleyhəl xamru. İçki dövr edən, yəni içki fırlanan, sərxoş edici içki fırlanan süfrədə oturmasın. وَمَنْ كَانَ يُؤْمِنُ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ فَلَا يَدْخُلِ الْحَمَّامَ إِلَّا بِإِزَارٍ. Hər kim Allaha və qiyamət gününə inanırsa, izarsız hamama daxil olmasın. Yəni ümumi insanların çimdikləri hamama izarsız, yəni göbək və diz arası bağlanmadan daxil olmasın. وَمَنْ كَانَ يُؤْمِنُ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ فَلَا يُدْخِلْ حَلِيلَتَهُ الْحَمَّامَ. Və kim də Allaha və qiyamət gününə inanırsa, həyat yoldaşını, yəni zövcəsini hamama daxil etməsin. Ummu Dərdə radiyallahu anhə deyir ki, Xaraştu minəl hammam. Deyir, mən hammamdan çıxdım. Fələqiyəni ən-nəbiyyü sallallahu aleyhi və səlləm fəqal. Və Allah elçisi sallallahu aleyhi ve sellem mənimlə qarşılaşdı və dedi ki, min əynə yə Ümmü Dərdə, ey Ümmü Dərdə, haradan gəlirsən? Dedim ki, hamamdan. Dedi ki, vəlləzi nəfsi biyədihi, nəfsim əlində olan Allaha and olsun ki, Mə min imra'atin tənzi'u thiyabəhə fi qeyri beyti əhədin min ümməhətihə. Hər hansı bir qadın analarından heç birinin, yəni analarından olmayanların, öz analarından qeyrilərinin evində paltarını soyunarsa, illə və hiyə hətikətun kullə sitrin beynəhə və beynər-Rəhmən əzzə və cəllə. O qadın özü ilə Rəhman olan Allahın arasında pərdəni, örtüyü yırtmışdır. Əbil-Məlih Əl-Hudəli radiyallahu anhu deyir ki, hansı ki tabiindir, Ənə nisə min əhli Himsa əv min əhli Şəm. Hims əhlindən və yaxud da Şam əhlindən qadınlar dəxalnə alə Ayşətə radiyallahu anhə fəqalət. Ayşə radiyallahu anhənin yanına daxil oldular bu qadınlar Və Ayşə radiyallahu anhə onlara dedi ki, Entunnellâti yedxulne nisâukunnel hammâmət. Siz o qadınlarsınız hansı ki sizin qadınlarınız hamamlara daxil olur. Yəni Ayşə radiyallahu anh eşidib ki, Hims tərəfdə və yaxud da Şam tərəfdə adətdə belədir ki, qadınlar ümumi hamamda çimirlər. Və soruşur, deyir ki, siz o kəslər ki, sizin qadınlar ümumi hamamlara daxil olur. Və sonra deyir ki, mən eşitdim, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurur, Mə min imraətin tada'u thiyabəhə fi qeyri beyti zəvcihə. Hansı qadın ərinin evindən başqa yerdə paltarını soyunarsa, İllə hətəkətis sitra beynəhə və beynə Rabbihə, Rəbbi ilə özü arasında pərdəni, örtüyü yırtmış olar. Dərrac Əbu Səmh, o da Səibdən deyir ki, bəzi qadınlar Ummu Sələmə radiyallahu anhənin, möminlərin anası, Allah elçisi sallallahu aleyhi ve sellem həyat yoldaşı Ummu Sələmənin yanına daxil oldular. Və Ummu Sələmə onlardan soruşdu, dedi ki, siz kimsiniz? Qadınlar dedi ki, biz Hims əhliyik, biz Hims əhlindənik. Ummu Sələmə dedi ki, min əshabil hammamət, yəni hamamlar sahiblərindənsiniz, yəni hamamlara gedən qadınlardansınız. Və dedilər ki, və bihə bə'sun, bunda bir günah mı var? Pislik mi var? Ummu Sələmə dedi ki, eşitdim Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Əyyümə imra'atin nəzəat thiyabəhə fi qeyri beytihə. Hər hansı qadın öz evindən qeyri yerdə paltarını çıxararsa, xaraqallahu anhə sitrahu, Allah Teala ondan pərdəni, örtüyü yırtar. İbn Abbas radiyallahu anhə deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Mən kənə yu'minu billahi vel yevmil axiri fələ yədxulil hammamə illə bimizərin. Kim Allaha və qiyamət gününə inanırsa, izarsız hamama daxil olmasın. Yəni göbək və diz arası bağlamadan. İzar o dövrdə parça idi, əski idi, hansı ki, onunla yəni göbəkdən aşağı göbək və diz arası bağlayırdılar. Və Allah elçisi sallallahu aleyhi ve sellem kişilərə qadağan edir ümumi hamamlara, hansı ki ümumi kişilərin çimdiyi hamama izarsız girməyi qadağan edir. Və sonra buyurur ki, Mən kənə yu'minu billahi vel yevmil axiri fələ yudxil halilətəhul hammamə. Kim Allaha və qiyamət gününə inanırsa, həyat yoldaşını, zövcəsini hamama daxil etməsin. Yəni, ümumi qadınların çimlikləri hamama daxil etməsin. Mən kənə yu'minu billahi vel yevmil axiri fələ yeşrabil xamra. Kim Allaha və qiyamət gününə inanırsa, sərxoş edici içki, şərab içməsin. Mən kənə yu'minu billahi vel yevmil axiri fələ yeclis alə məidətin yüşrabu aleyhəl xamru. Kim Allaha və qiyamət gününə inanırsa, şərab, sərxoş edici içki içilən süfrədə oturmasın. Mən kənə yu'minu billahi vel yevmil axiri fələ yəxluvannə bimrəətin leysə beynəhu və beynəhə məhramun. Kim Allaha və qiyamət gününə inanırsa, məhrəmi olmayan qadınla təkbətək qalmasın. Və bu hədislər bildirir ki, yəni kişilərin ümumi hamam və yaxud da ümumi çimərlik yerlərinə göbək və diz arası bağlanmadan daxil olması qadağandır. Qadınlara da isə ümumiyyətlə ümumi hamamlara gedərək, paltarını soyunaraq çimmələri haramdır, qadağandır. Və sonra müəllif 6-cı fəsli zikr edir. Ət-tərhibu min təxiril ğusli qeyri udrin. Yəni, üzür olmadan, üzürsüz yerə qüslü gecikdirməyin qadağan edilməsi, çəkindirmək, qorxutmaq. Ammar ibn Yasir deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Thəlâthətun la təqrabuhumul mələikətu. 3 şəxs var ki, onlara mələklər yaxın durmur. Cifətul kafiri, kafirin leşi, kafirin cəsədi leşi. Vel mutadammixu bil xaluqi, xaluq ətrinə bulaşmış insan. Yəni, xaluq ətri isə, yəni səfərandan və yaxud da başqa bir şeydən düzəldilən ətir idi. Qırmızı və yaxud da sarı rəng əsasən üstünlük təşkil edirdi. Və bu haqda da bəzi hədislərin icazəli olduğunu bildirib və bəzi hədislər isə qadağan olduğunu bildirmişdir. İbnül Əthir deyir ki, qadağan edici hədislər nəsx edəndir. Yəni, qadağan edən hədislər zahir odur ki, icazə verən hədisləri nəsx etmişdir. Və bu ətir də qadağan edilmişdir, çünki bu ətir qadınların ətri idi. Yəni, əsasən ən çox bu ətirləri istifadə edən qadınlar idi. Hansı ki, qırmızı və yaxud da sarı rəng olan ətirlər idi. Və hətta hədislərdə də gəlir ki, Allah Resulü sallallahu aleyhi ve sellem səhabəni görür, yəni Cabir ibn Abdullahı görür, üzərində sarı ləkə olur, ətrin izi. Və soruşur ki, evlənibsənmi? Yəni, qadın ətrinin ləkəsi olduğuna görə. Və bu hədisdə də Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, bu ətirlə, yəni xaluq ətri ilə bulaşan şəxsə mələklər yaxın durmur. Üçüncüsü isə وَالْجُنُبُ إِلَّا أَنْ يَتَوَدَّعَ. Və bir də üçüncüsü, cünublu insana mələklər yaxın durmur, nəhayət dəstəmaz alana qədər. Yəni, insan cünubludursa, qüsül almayıbsa və yaxud da dəstəmaz almayıbsa, mələklər ona yaxın durmur. Və burada o mələklər qəsd olunur, hansı ki, Hafiz İbn Həcər deyir ki, burada o mələklərdir, hansı ki, onlar rəhmət və bərəkət nazil edən mələklərdir. Yəni, yazan, əməlləri yazan mələklər qəsd olunmur. Çünki əməlləri yazan mələklər heç bir halda insanlardan ayrılamır, insanlardan ayrı düşmür. Və burada da qüsül deyəndə hər kim cənabətdən sonra qüslü üzürsüz yerə gecikdirərsə, ondan mələklər uzaq olur. Əgər qüsl almağa imkan yoxdursa, onda insan dəstəmaz almalıdır. Dəstəmaz da almırsa, imkan ola, mələklər ona yaxın durmur. Və başqa hədisdə İbn Abbas deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Thəlâthətun la təqrabuhumul mələikətu. 3 şəxs var ki, mələklər onlara yaxın durmur. Əl-cunub, cunublu insan, və-səkranu, sərxoş insan, vəl-mutadammixu bil-xaluq və bir də xaluq ətri ilə bulaşan insan, hansı ki, o, yəni, rəngi olan qadınlara xas olan ətir idi əvvəllər. Hansı ki, qadınların ətri rəngi olurdu və ləkəsi olurdu, amma iyi qoxusu olmurdu. Amma kişilərin ətri isə rəngi olmurdu, iyi qoxusu isə olurdu. Allah Teala'dan istəyirəm ki, Allah Teala bizim elmimizi artırsın, bizə faydalı, mənfəətli elm versin və Allah Teala bizi öz dinində sabit etsin və milləti, xalqı ən doğru olana hidayət eləsin. Allah sizə də bərəkət versin. Subhanəkə Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və ətubu ileyk.